Stuttgart mağazalar şəbəkəsi 2004-cü ildən avtomobil ehtiyat hissələri bazarında fəaliyyətə başlamışdır. Başladığı ilk gündən bu yana dinamik inkişaf yolunu seçən şirkətimiz daima filial sayını artırmaq və daha geniş müştəri təbəqəsi ilə ünsiyyətdə olmağı özünə bir qaya seçmişdir. Şirkətimizin hal-hazırda 22 filialı fəaliyyət göstərməkdədir. 450 nəfərlik işçi heyətinə malik olan şirkətimiz demək olar ki, ehtiyat hissələri bazarında 15 brendin satışını həyata keçirməkdədir. Bu 15 brend Avropanın və Asiyanın qabaqcıl avtomobil brendləridir ki, konkret olaraq bizim şirkətimizə müraciət edən müştərilər bu haqda məlumatlıdırlar. Bundan əlavə onu qeyd edim ki, hal-hazırda platformamızda müəyyən dəyişikliklərə yol vermişik. Belə ki, təkcə satışla deyil, həmçinin avtomobil servislərinin açılışı, avtomobil yuma məntəqələrinin açılışı ilə də məşğul oluruq. Hal-hazırda 2 avtomobil servisimiz fəaliyyət göstərməkdədir və 6 avtomobil yuma məntəqəsi fəaliyyət göstərməkdədir. Təbii ki, gələcəklə bağlı planlarımız kifayət qədərdir. Şəbəkə xarakterli bizneslərə məxsus olan şirkətlərdə bildiyiniz kimi ən əsas ümidi olan məsələlərdən biri filial sayını artırmaqdır. Hal-hazırda 22 filialımız mövcuddur, lakin buna baxmayaraq il sonuna qədər bu filialların sayını 40-a çatdırmaq niyyətindəyik. Bundan əlavə avtomobil servislərinin və avtomobil yuma məntəqələrinin də sayının artırılması ümumi məsələlərdən biridir. Təbii ki, yeni təkliflər paketimiz hazırlanır. Belə ki, avtomobil üçün hər nə varsa adı altında olan bu paket və bu paketə daxil olan bir neçə layihə çox maraqlı layihələrdir və ümid edirəm ki, yaxın gələcəkdə inşallah ki, biz bu layihələri həyata keçirəcəyik və bizim dəyərli müştərilərimiz həmin layihələrdən kifayət qədər yararlanacaqlar. Təbii ki, pandemiya dönəmində digər şirkətlər kimi şirkətimiz müəyyən zərərlərlə üzləşdi. Belə ki, bu həm satışın həcminin azalmasında, həm mənfəətin azalmasında özünü büruzə verdi. İstənilən halda hesab edirəm ki, pandemiyanın bizə yaşatdığı bu ağır durumlara, vəziyyətə rağmen Stuttgart mağazalar şəbəkəsi olaraq biz bu dönəmi kifayət qədər rahatlıqla atlatmağa nail olduq. Hesab edirəm ki, Stuttgart mağazalar şəbəkəsi avtomobil ehtiyat hissələri bazarına korporativ mədəniyyət gətirib. Və bu korporativ mədəniyyət həm müştəri xidmətlərində, həm işçi heyətinin formalaşmasında, həm sistem formatının formalaşmasında öz əksini tapır. Bundan əlavə bizim digər şirkətlərdən bir çox fərqli məhsullarımız da təbii ki vardır. Örnəyin qeyd edə bilərəm ki, yaxın 2 il müddətində ehtiyat hissələri bazarında ilk olaraq avtomobil ehtiyat hissələrinin kreditlə satışını da məhz Stuttgart ilk dəfə olaraq həyata keçirməyə başlamışdır və düşünürəm ki, digər şirkətlərdən ən böyük üstünlüklərimizdən biri də məhz həmin kredit layihəsi hesab olunur. Marsol şirkəti ilə əməkdaşlığımız yaxın bir ilə təsadüf edir. Marsol ailəsinə daxil olan şirkətlərlə sıx-sıx görüşlərimiz təbii ki, bu bir il ərzində olmuşdur. Həm bizim ofisimizdə, həm digər şirkətlərin ofisində. İstənilən halda bu Marsol ailəsinə daxil olan şirkətlərlə əməkdaşlıq bizə yalnız, belə deyək də, inkişaf gətirə bilər. Satış sahəsində bildiyiniz kimi fəaliyyət göstərən şirkətlər üçün ən önəmli məsələlərdən biri məhz müştəri təbəqəsinin artırılmasıdır ki, məhz Marsol ailəsinə daxil olan şirkətlər bu əməkdaşlıqları nəticəsində müştəri təbəqəsinin artırılmasında böyük əhəmiyyət kəsb edir. İstənilən halda həm görüşlərin keçirilməsi, həm əməkdaşlığın artması bizim üçün bir çox yeni layihələrin də hazırlanmasına gətirib çıxarır və biz təkcə iqtisadi rakursda deyil, həmçinin sosial sahədə də Marsolla əməkdaşlıq edirik. Və bizə göstərdiyi qayğıya, bizə göstərdiyi diqqətə görə də həm rəhbərliyimiz adından, həm şəxsim adından Marsola dərin təşəkkürümüzü bildiririk. Bildiyiniz kimi hal-hazırda Novruz bayramı ərəfəsindəyik və hamımızın da bildiyi kimi dünya azərbaycanlılarının ən sevimli bayramlarından biri də, bəlkə də birincisi də elə məhz Novruz bayramıdır.
Mən də şirkətimiz adından, rəhbərliyi adından və öz adından bütün dünya Azərbaycanlılarını bu gözəl, təravətli Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Ümid edirəm ki, bu yeni ildə Novruz bayramı, bu baharın xoş ətri, təravəti bizə yalnız və yalnız sevincli günlər gətirəcək. Xalqımızla, dövlətimizlə birlikdə çox gözəl bir il keçirəcək. Bir daha bütün dünya Azərbaycanlılarını Novruz bayramı münasibətlə təbrik edirəm. Bayramınız mübarək olsun.